İnsanın axırının necə olması əsas mövzudur. Axıra kim qalacaq əsas mövzudur. Dində olmaq, haqda olmaq yox, haqda qalmaq mühümdir. Çox çətin məsələ bundadır. Ələydən keçib axıra qalmaq. Əlləzinə qalu Rabbunəllah, thumma istəqamu. Dedilər, Rəbbimiz Allahdır və dayandılar axıracan, möhkəm dayandılar. Mövzu budur ki, axır nəfəsə kimlər qalacaq? Hər zamanda tarixdə kifayət qədər böyük ibrətlər var. Heç kəs burada oturanların zəmanəti yoxdur əlində ki, axıra hansı şəkildə qalacaq, aqibəti necə olacaq? Bu, həyatı məsələlərdən biridir, insan taleyində önəmli məsələlərdən biridir və elə birinci xütbə ilə də əlaqəsi var. Himmətin nə qədər yüksək olsa, bir o qədər axırın xeyir olma ehtimalı çoxdur. İnsan həmişə günahla savabın sərhətindədir, cənnətlə cəhənnəmin sərhətindədirsə, axırda cəhənnəmə yuvarlanmaq təhlükəsi çoxdur. Gələk çox uzaqlaşasan, onun üçün də gələk yuxarı baxasan, yaxşıdan daha yaxşıya zillənəsən, pislə yaxşıya yox. Ağıl ona görə adama verilməyib ki, yaxşını pistən seçmək üçün çox ağıl lazımdır adama. Ümumiyyətlə, insana ağıl nə üçün bəxş olunur? Yaxşını pistən seçmək üçün? Yaxşını pistən... Məsələn, ağlımı işlədim, görüm, oğurluq yaxşıdır ya doğruluq. Ağlımı işlədim, görüm, sədaqət yaxşıdır ya yalan. Buna o qədər ağıl lazım deyil. Ağıl yaxşıdan daha yaxşını seçmək üçündür. Daha yaxşını ayırt etmək üçündür. Və insan ora diqqət yönəldəndə bədbəxtlikdən uzaqlaşır. Tarix boyu elə insanlar olub ki, heç kəs hətta özləri inanmazdı ki, axırlar elə olacaq. Mən xahiş edirəm, tarixi biraz başqa baxışla oxuyun. Mən sizə bunu çox demişəm keçmişdə. Biz məsələn keçmişə qayıdanda deyir, insanlar necə pis idi, getdilər İmam Hüseyni öldürdülər. Xahiş edirəm, ya sən qayıd o dövrə, ya hadisəni gətir bu dövrə. Mən sənə misal çəkim ki, filan məsciddə olan Məşədi filan kəs var. Mömin nurani bir kişidir. O gəldi, oldu Ömər Səd. Filan Hüseyniyədə filan kəs var. O gəldi, oldu Şimr ibn Zülcövşən. Filan yerdə, bax bu. Yəni, indiki zamana gətirsən, mömin adamlar zahirən. Deyərsən ki, bu maşallah, necə? Xanım Zeynəb ona görə dedi Ömər Səhədə ki, sən baxa-baxa qardaşım Hüseyni öldürürlər. Mən bunu məhərrəmdə çox danışmışam. Əvvəllər mənə təəccüblü gəlirdi ki, Həzrəti Zeynəb İmam Hüseynin qətl eləyənlərin komandanı idi Ömər Səhəd, qoşunun başçısı idi. Ondan belə bir sual soruşur ki, sən baxa-baxa qardaşımı öldürürlər, biraz anlaşılmaz çıraq, əmri bu verib. Sonra kitabların birində bunu gördüm ki, deyir ki, Həzrəti Zeynəb sadəcə bəşəriyyətə, insanlara bizə mesaj göndərir ki, baxın, elə bir insan qardaşımın qatilidir ki, biz gözləməzdik ondan, heç kəs yəni gözləməzdik. Qeybdən imamət elmi filan, bəsirət, İmam Hüseyin ağa demişdi ona, amma ki, yəni, bax təsəvvür eləyin, bugün heç bir gözləntin olmayan bir adam var, sən onu dindar kimi tanıyırsan, əksəriyyəti bu adamlar idi yığışıb gəlib Kərbəlada o cinayəti törətdilər. Məsələnin dərinliyi bundadır faciənin. Peyğəmbər salavatullah oturub, Həzrət Əli, Zübeyr üç oturub. Zübeyr məhəbbətlə, təbəssümlə baxır iman Həzrət Əli salamın üzünə. Adam adamı sevəndə belə məhəbbətlə necə baxar üzünə? Zübeyr baxır. Həzrət Peyğəmbər soruşur ki, özü bütün mənbələrdə var bu hadisə. Yəni, bir neçə mənbələrdə, bütün deyəndə bir neçə mənbələrdə var. Soruşur ki, Zübeyrdən əlini çox sevirsən, deyir, bəli, əli mənim çox yaxın adamımdır, mən onu çox həddindən artıq çox istəyirəm. Peyğəmbər buyurur ki, amma bir gün gələcək ki, zülümdən ona qarşı dayanacaqsan, onun qarşısında dayanacaqsan. Dedim, mən özü təəccübləndim. O qədər inanmadı ki, keçdi sözün üstündən. Başa düşmür ki, söz deyən Peyğəmbərdir. Dedi, necə ola bilər? Bu, keçdi də sözün üstündən. Bu, inanılmaz bir şeydir. Məsələn, Peyğəmbər ne üçün bunu dedi? Dayanmadım məsələrin üzərində.
Təxminən deyirlər 16 yaşından filandan iman gətirmişdi. Döyüşlərdə at çıxartmış bir adam idi. Əleyhissalamın qürbət dövrü var idi. Barmaq sayı yanında adam var idi. Həzrət Zəhranın da indi Əyyam-ı Fatimiyyə daxil olur da. Yəni şəhadət günü bir ehtimal var ayın 20-sinə düşür 20 yanvara. Bir ehtimal da fevral ayının əvvəllərindədir. Bunu da elə haşiyə olaraq deyim ki, biz həmişə o ikinci ehtimal qeyd edirik. Fevralda olacaq. Bu il fevralın əvvəlində onun elanı əvvəlcədən deyiləcək, çünki məndən soruşurlar. Həzrət Zəhra dəfn olunanda barmaq hesabı adam onun dəfnində iştirak edirdi, biri də Zübeyr idi. Zübeyr onların içində idi. Həzrət Əleyhissalamın məscidə qolu bağlı aparanda silah çıxartdı Zübeyr. Hücum elədi və Bəni Haşimə dedi ki, niyə bu günə qaldı ki, dayanıb baxırsınız bu vəziyyətə? Deyir, daş atdılar, belinə dəydi, silah əlindən düşdü, tərk silah elədilər, onu da tutub apardılar. Bir adam idi ki, yeganə adam idi, Həzrət Əlinin məscidə aparanda etiraz elədi. Gəldi, çatdı bu yerə ki, ilk Həzrət Əli xilafətə çatandan sonra ilk ona qarşı çıxan adam Zübeyr oldu. Obri xəlifələrin dövründə zənginlikdə 4-cü, 5-ci adam idi. 11 evi var idi. Məsələn, Məkkədə biri, Bəsrədə biri, Mədinədə biri. Evləri, sərvəti. 3 ay keçmişdi təxminən, bilmirəm, alimlər təsdiq edirlər. Bir qısa müddət xilafət çatmasından keçmişdi, Cəməl döyüşü baş verdi. 2 qoşun üzbəüz dayanıb, Zübeyr o qoşunun başçılarından biri, bu yanda da Həzrət Əlinin qoşunu. Həzrət Əleyhissalam gəldi silahsız meydana. Künyə ilə çağırmaq ərəblərdə var da, bilirsiniz. Künyə, yəni oğlunun adı ilə atanı çağırmaq. Məsələn, birinin oğlunun adı Həsəndirsə, Əbul Həsən deyirlər ona hörmət əlaməti olaraq. Həsənin atası. Bu ehtiram üçündür. Gəldi, Həzrət Əli onu ehtiramla çağırdı. Deyə, Aba Abdillah, Abdullahın atası idi. Çağırdı onu, o da gəldi. Gəldi meydanın ortasında dayanıb söhbət edirlər. Hamı gördü Əleyhissalam silahsızdı, söhbətə gəlib. Dedi, yadındadır, Peyğəmbərlə oturmuşdu, belə bir şey oldu. Deyib, başını tutdu, dedi, hə, yadıma düşdü. Qısa bir söhbət elədilər. Gəldi, deyir, qayıtdı, gəldi pərişan halda. Onun oğlu ki var, o çox bu hadisələrin səbəbkarı idi, əsasən. Deyir, atasında başladı söz atmağa ki, hə, nə oldu, qorxdun Əlidən filan, dedi, mən qorxmadım, qorxmaq məsələsi deyil, mənim yadıma bir şey saldı. Deyir, belə çox narahat halda yavaş-yavaş uzaqlaşdı qoşundan, yavaş-yavaş çəkildi bir kənara. İbn-i Curmuz adında bir adam vardı Həzrət Əlinin qoşununda, o da sonradan xəvaricdən olacaqdı, sonradan. O gəldi, onu təqib elədi, onu öldürdü. Qılıncını götürdü, gətirdi Həzrət Əliyə ki, Zübeyri öldürdüm, Zübeyri öldürdüm. Deyə bilər ki, bu tövbə eləmişdi. İctimai fəsadın tövbəsi etirafdır. Fərdi günahın tövbəsi əstəğfirullahdır. Yox, sən dava başlamsan, Həzrət Əliyə qarşı çıxmışsan, hür kim olur tövbə ki, yervi dəyişəsən. Tövbə belə olur. Bu tövbə deyil ki, mən haradasa xəlvətdə günah eləməmişəm, çəkilim xəlvətdə tövbə eləyim. Mən bir ictimai fəsadın əsasını qoymuşam, müharibə, fitnə alovlandırmışam, etiraf eləməliyəm. Bunun tövbəsi də olmalı, bu bir cür halda ayrıldı, getdi. Nəysə, qılıncı gətirdi Həzrət Əlinin qarşısına qoyanda. Həzrət Əli gözü doldu, baxdı o qılınca, dedi ki, bu qılınc nə qədər, neçə dəfələrlə Peyğəmbərin ürəyini şad eləyib, Peyğəmbərin qəlbini şad eləyib. O öldürənə də etina eləmədi, dedi, Peyğəmbərdən hədis eşitmişəm ki, Əl-qatilu vəl-məqtul kilahuma finnar, hər ikisi cəhənnəmliydi, ölən də öldürən də bu məsələdə. Bunu yadda saxlayın, yaxşılar pis olanda hamıdan pis olurlar. Elə bil ki, pislərin kərvanından geri qal, baxı bu neçə il ibadət eləyib, onlar gedib qalıb. Bu gələn kimi başlayır o pislərin hamısını ötməyə. Əlindən çıxıb da neçə ildir onu kompensasiya eləmək üçün yaxşı çevrilib pis olanda, yaxud da yaxşı kimi tanınan adam pis olanda hamıdan betər olur, hamıdan pis olur. Bunu deyəndən sonra bir nöqtəyə işarə edeyim, 7 dəqiqədə sözümü yekunlaşdırım.
Neynəsin insan suqut eləməsin? Müxtəlif yollar demək olar. Mən birinə işarə eləmək istəyirəm. Adam neynəsin ki, suqut eləməsin? Namaz, oruz, zikir, ziyarət, bunlar sığortalır insanı, bunlar faydalıdır, amma həl yolu deyil. Bunlara subul deyilir, səbil, yəni cığırlardır, sirat başqadır. Sirata çıxdınsa, azmaq yoxdur. Sirata çıxdınsa. Sirat nədir? Fəəni'buduni, hada sıratı müstəqim. Sirat bənə bəndə ol ki, doğru yol budur. Siratda olan o insandır ki, əmrə müntəzirdir, əmrə itayət eləyir. Ubudiyyətlə ibadətin fərqi var. Şeytan abid idi, əbd deyildi. Adam abid ola bilər. Abiddi heç nəyə həll eləmir. Bizim abiddiyimiz bəzən sizdən uzaq, özümə deyirəm, mənim abiddiyim şeytanın abiddiyinə oxşayır. Nə üçün? Çünki meylimə uyğun ibadət eləyirəm. Dinin çətinliyi yaxşı iş görməkdə, pis iş tərk etməkdə deyil. Dinin çətinliyi bundadır ki, lazım olanı, səndən tələb olunanı edirsən yoxsa yox. Mən deyərdim ki, din budur. Bunu müəyyən eləyib, buna əməl eləməkdədir problem. Yoxsa biri bu yaxşılığı eləyir, biri o yaxşılığı, adamlar da çaşbaş qalır ki, hansı düzdür? Bax, budur, əsas məsələ budur. Məndən nə tələb olunur, onu eləməliyəm. Buna deyirlər ubudiyyət. Əbd budur ki, nə desələr desin baş üstə. Yoxsa şeytan deyirdi ki, yenə də deyirəm, hikmət var bu hadisədə. Şeytan günah eləmirdi. Şeytan alternativ olaraq Allaha ibadət təqdim edir. Deyirdi, ilahi, bu bir dənəni məndən istəməm, mən sənə, mən getmirəm, araq içməyə. İçməyəm, şeytan araq içə bilir, yoxsa yox. Mən getmirəm, məsələn, zina eləməyə. Mən gedirəm, ibadət eləməyə. Allah da dirəndi, deyəndi, yox, bu bir dənə ubudiyyət istəyirəm, ibadət yox. Mən istəyən elə. Mən istəyən yaxşılıq elə. İndi həmin o Zübeyrə qayıtsa, o Zübeyrlə Miqdadın bir fərqi var idi. Qayda o hadisəyə. Miqdad deyir, tarixdə belə qeyd edir. Deyir ki, Miqdad əlini qılıncında tutub, Həzrət Əlini aparırlar, deyir, gedir yanı ilə gözü Həzrət Əlinin gözündədir. Qılınc əli qılıncında baxır, ələl-əsəlamdan işarə gözləyir. Ki, mən neyin əməliyəm? Elə hərəkət eləyir, axıracan. Həzrət Əli də heç bir işarə vermir. Bu isə qılınc çəkir. Deyərsən, əlini müdafiə eləyir, yox, nə eləməliydi, onu eləmir. Nə eləməliydi, onu miqdad eləyir. Miqdada deyirlər, səbr elə, səbr eləyir. Amma əli də qılıncındadır. Bu birisi çıxır, cihad eləyir. Amma eləməli olduğunu eləmir. Məsələn də bunda idi. Zübeyir cihad eləyirdi, amma nə lazım idi onu eləmirdi. Bu, ubudiyyət deyil, bu bəndəli deyil. Bir alim deyirdi, getdim bir Arifin ziyarətinə, orucluq aydı. Xəstə idi, yatırdı. Yanda da tabletkalar, dərmanlar. Dedim, oruc tutursan, dedi, yox, kişi kimi orucumu yiyirəm. Dedim, bu mənə əslində dərs verir ki, oruc yemək hökümdürsə, orucu yeməlisən. Yox, mən müqəddəs adamam, mən oruc tutacağım. Yox, lazım olan oruc tutub tutmamaq deyil, əmrə itayətdir. Əmrə itayətdir. Allah deyir, yi orucu, yi orucu, vəssalam. Şir kimi otur, yi. O yeməyin savabı az qalmaqdan çox deyil, az qalmaq artıq ibadət deyil, o şeytanın ibadətidir. Deyir mənə, o sözü deməkdə sən də məqsədi buyur ki, kişimi yiyirəm, yəni necə lazımdır yiyirəm, yemək lazımdırsa yiyirəm. Özünüzü hesab kitaba çəkəndə biz həmişə belə eləyirik ki, bu işləri, yaxşı işləri görmüşəm, hələ eləsək. Bu günahları da bugün eləmişəm. Əstəğfirullah, əlhamdülillah. Budur bizim hesab kitabımız. Hesab kitab budur ki, mən elədiyim şeyləri eləməliydim mi? Mən bugün hansı işləri görməliydim, onları gördüm mü? Ya görmədim. Bu önəmli məsələdir. Bu çox mühüm məsələdir. Deməli, süqut etməmək üçün bir, lazım olanı eləmək, iki, lazım olanı onun üçün eləmək, Allah rızası üçün eləmək. Bu iki şey olsa,
Ki bu özü də, yəni biləkdə heç olmasa bu lazımdır. Bu kişi olsa çox yaxşıdır. Hər şücayət yaxşı xüsusiyyət deyil. Hər təvazökarlıq yaxşı xüsusiyyət deyil. Adam var təvazökarlıq eləyir adam ovlamaq üçün. Xüsusən ruhanilər arasında mənim kimlərə aiddir bu. Deyirlər, maşallah, təvazökardır, o ilə görüşür, bu ilə görüşür, uşağı da. Bu təvazökarlıq öz-öz dində dəyər deyil. Təvazökarlığın arxasında məkirli niyyət diyana bilir. Bir alim var, adını demirəm, tanıyırsanız. Deyir, bir soyuq danışardı cəmatla. Bir soyuq danışardı. Dedilər, axı, sən özün əxlaqdan danışsan, peyğəmbərin əxlaqından filan, adamlarla belə olmalsan, elə olmalsan. İndi nə oldu? Özündə onun əsər əlaməti yoxdur. Deyir, onlar hamısı düzdür, mən nəfsimdən arxayın deyiləm. Mən bilmirəm ki, bu üzə gülməklər, mən salam vermək, bağırma basmaq nə üçündür? Onu bilsəm ki, Allah üçündür, elə olmalıdır. Amma onu müəyyən eləmək çətindir. Hər bir şücayət, hər bir səxavət, hər bir təvazökarlıq fəzilət deyil. Ona təhrik edən amil nədir? O, onunla ölçülür. Niyyətə bağlıdır. Adam var, sadə yaşayır. Nə üçün özünü göstərmək üçün? Sadə yaşayır, yamaqlı giyinir. Desinlər, filan kəs zahiddir, başına adam toplansın. Bəzi adamlar belə şeylərə gəlir axı. Yem atıb, necə deyim, balıq tuturlar, hər cəmaat üçün bir bəzi yemlər var ki, atırsan, bahalı maşından düşsə deyəcəklər ki, bu dünya pərəsti neyim, dərviş libasında. Məsələn deyirəm, onun, o bahalı maşında gəzsəydi ixlasdan məsələni bundan daha yaxşı idi. Onun da əlbəttə məqamları var, yeri var. O mövzuya daxil olmaq istəmirəm. Məscid tikirdilər Bəhlulun zamanında. Bir dəstə adam məscid tikirdi. Həşir məscid tikirir. Harun, xəlifə Harunun vaxtında. Getdi bir lövhə sifariş elədi Bəhlul daşdan. Üstünə yazdı ki, Bəhlul məscidi. Gecə ilə. Gecə ilə gəldi məscidin divarına vurdu. Səhər durdular görə Bəhlul məscidi. Bildilər yenə bunun işləridir. Tapdılar, gətirdilər, deyir, vururlar da, onu cəzalandırırlar. Deyir ki, niyə görə eləyirsiniz? Deyir, axı, başqasının işini öz adına çıxmışsan. Sən tikdirmişsən, deyirsən, mən tikdirmişəm. Deyir ki, cəmaatı aldatmaq olar. Cəmaat səhv başa düşə bilər. Amma bilən bilir kim pikir. Əgər onun üçündürsə, yazım Bəhlul məscidi, yazım nə məscidi, sənə narahatçılıq var. İxlası bununla ölsə, o, ona lazım deyil, ona Bəhlula deyəsin. Onlara sübut eləmək istəyir ki, işin mahiyyəti budur. Məsciddir ki, filan kəs, adımı da qoyun ora, hər məclisdə də adımı çəkin, hamı bilsin. Bu ixlasın önəmi, yəni vəzifəni müəyyən etdikdən sonra o işi ixlas üçün görməkdir. O işi ixlasla görmək, Allah üçün görməkdir. Sözümü bitirirəm. Bax, bu məfatih oxuyuruq. O məfatihdə Hacı Samir də qardaşımız buradadır, təsdiq eləyər. Zəif hədisi olan, zəif sənədi olan dualar var, müxtəlif. Zəif rəvayətlər, dualar var. Amma dua mövzusunda deyilər, ümumiyyətlə, duanı oxumaq olar da, zəif də olsa, dua da oxuyursan, heyb yoxdur. Nə demək istəyirəm? Məsələn, onun kitabı niyə ən çox oxunan dua kitabıdır? Mən düşünürəm onun xalisliyinə görədir. O qədər xalis adam olub, deyirlər ki, çox diqqətli olub ixlas məsələsində. Yoxsa ki, çox dua kitabları yazılıb, biz elə bir dənə məfatih yazılıb. Dua kitabları var, indi də yazılmaqdadır. O qədər diqqətli olub, bir hadisəsini danışmışam, bir kitabı var, Axirət mənzilləridir kitabın adı. Tərcümə də eləyiblər deyəsən onu. Mən görmüşdüm, bəli, tərcümə eləyiblər. Deyir, gəlib, bilməm, məsələn, oxuyub tətilə gəlib, nəyə gəlib? Axşam məsciddə məclisdə bir qoca molla danışır, kənd mollasıdır, orada çıxış eləyir. Bunun kitabını götürüb, yüzündən oxuyub danışır. Bu, hər gün evə gələndə atası danlayır bunu ki, səndən bir şey çıxmadı. Və molla filan kəs oxuyur gəşək axirət mənzilləri mövzusunu açıb danışır. Getdin heç nə. Bu, demir ona ki, bu, mən yazmışam o kitabı. Deyir, dostlar demək istəyir. İndi belə asan deyir, biz gülürük. Amma kimsə bizim gördüyümüz işi öz adına çıxsa, basıb gözünü çıxardar onu. Burada bu adam molla danışır, ata da danlayır, deyir, hamısına deyir ki, haram eləyirəm deyəsiniz ki, mənim kitabımdır.
Onun hadisəsini oxumuşam həyatında. Deyir, Məşəddə bir müddət qalırmış, müxtəlif məscidlərdə gedib iş namazlıq eləyərmiş, tanınmış adam idi. Amma deyir, adam olmayan məscidlərə gedərmiş, boş məscidlərə gedərmiş, orada ibadət eləyərmiş. Adam çoxalan kimi çıxıb gedərmiş. Yenə bir xəlvət məsciddə aparmış, orada ibadət eləyərmiş, adam artan kimi gedərmiş. Bir məsciddə deyir, bir dəfə mən bunu oxumuşam həyatımda, deyir, şam namazını qılır, Adam doludur izdiham, Gövhərşadda ibadət eləyir, cəmaat namazı qılır. Gövhərşadda bilirsiniz də Məşəddədir. Orada cəmaat deyir, düzülüb, şamı qılır, xiftənə durub çıxıb gedir. Deyirlər, hara gedirsən, təsəvvüründə bir alim cəmaat namazını qılıb, yarım çıxıb gedir. Deyir, şam namazını qılanda, bəziləri gecikmişdi birinci rikətə, ya Allah, ya Allah deyirlər ki, rükunu uzat, çataq. Ya Allahı çox uzaqdan eşitdim. Adam hiss eləyir ki, ya Allahı, məsələn, küçənin o başında deyirlər. Eşitdim, bir an deyir, dedim ki, mənim namazımda bu qədər adam var və o fikir beynimdən keçdi deyə xiftəni cəmaat namazına imamət eləməyə səlahiyyətim yoxdur. Mən özümdə bu səlahiyyəti görmürəm. Adamlar var, bu qədər diqqətlidir. Bu qədər diqqətlidir və bu qədər diqqətli olmaq Allahla insan münasibətini şirinləşdirir. Son olaraq bunu deyim ki, Allah deyir ki, günahkar da olsun səmimi adam ol. Səmimiyyət çox mühüm məsələ. Allahla səmimi ol, oyun çıxartma, 100 günahı bağışlayar Allah. Hoqqabazlıqdan Allahın xoşu gəlmir. Üz belə yaratmaq, belə necə deyim, jestlərlə, filanla, dindarlıq jestləri, təzə ki, yayılı bir adamlar arasında o, bəzi işarələrlə, bu diyanmaqla, belə diyanmaqla, elə diyanmaqla dindarlıq olmur. Sadə ol, səmimi ol, səmimi ol, necə olursan elə ol, elə görsəndiyin kimi ol. Həqiqətən də bu çox vacib məsələdir.